Daxili İşlər Nazirliyi tibbi maska və tövsiyə edilən sosial məsafənin qorunması məqsədi ilə vətəndaşlara çağırış edib. Nazirlik əhaliyə müraciət edərək bir daha bildirir ki, koronavirus infeksiyasının insanlar arasında kütləvi yayılmasının qarşısının alınması məqsədi ilə hər bir vətəndaş tənəffüs yollarını qoruyan vasitələrdən, yəni tibbi maskadan istifadə etməlidir. Əks halda həmin şəxslər və onların maskasız daxil olduqları qapalı məkanların sahibləri ciddi cəzalandırılacaq. Sumqayıt şəhərində polislər market və apteklərdə tibbi maska və əlcəkdən istifadə etməyənlərə qarşı reyd keçirib. Polis əməkdaşlarının keçirdiyi reyd zamanı market və apteklərdə tibbi maskadan istifadə etməyənlər, sosial məsafəni gözləməyənlər saxlanılaraq məsuliyyətə cəlb olunublar. Həmçinin mağazalarda tibbi maska və əlcəksiz işləyən kassirlər aşkar olunub və həmin obyekt sahibi də ciddi cəzalandırılıb. Vətəndaşlara belə deyək də qulluq edirsiniz. Amma əlinizin əlcəyi yoxdur. Niyə əlcəkdən istifadə eləmirsiniz? İstifadə edirik əlcəkdən. Yoxdur əlcəyiniz sizlərinizdə. İstifadə nə vaxt edirsiniz? Qubaya icazəsiz istirahətə gedən sürücülər də məsuliyyətə cəlb olunub. Onlar arasında çalışdıqları dövlət idarələri və müəssisələr tərəfindən verilən xüsusi icazələrdən sui-istifadə edənlərə, həmçinin heç bir icazəsi olmayanlara da rast gəlinib. Analoji hal İsmailda da yaşanır. Reyd zamanı paytaxtdan və sərtləşdirilmiş karantin rejimi elan olunan digər rayonlardan gələnlər saxlanılıb. Karantin qərargahının verdiyi, qoyduğu qaydaqanına riayət edir. Portalsız Bakı şəhərini tərk edir, İsmail rayonunda hərəkət edir. Özü də qeydiyyatı Bakı şəhərində yaşayır. Reyd zamanı polis əməkdaşlarının saxla əmrinə məhəl qoymayaraq ərazidən uzaqlaşan sürücülərə də rast gəlinir. Zümrüd Tahirqızı, ATV Xəbər.